Rus qoşunları istədikləri qədər orada qalacaq və Rusiyanın maraq və mənafelərini qoruyacaqlar. Bu sözləri Kanal 13 açıqlamasında Azərbaycan Ədalət Partiyasının sədr müavini, Dosent, fəlsəfə doktoru Mütəllim Rəhimov bildirib. O, əlavə edib ki, Rus qoşunları azad olunmuş torpaqlarda olduğu müddətcə Azərbaycanın suverenliyi olmayacaq. Ətraflı müsahibin öz dilindən dinləyək. Onu da qəbul eləməliyik ki, Azərbaycanın sərhədləri daxilində Azərbaycan torpağında ikinci bir ölkənin qoşunları gəlib yerləşir. Amma Dağlıq Qarabağ tövlükdə işğal altında olanda isə burada Rusiya qoşunları yox idi. Azərbaycan xalqı daxilən özünə güvənirdi ki, biz istənilən vaxt erməniləri buradan qovub çıxara bilərik. Amma gəlin, indi ictimai rəydə rəyi öyrənək və xalq arasında bir sorğu keçirək. Doğrudan mı Azərbaycan xalqı Rus qoşunlarını buradan sıxışdırıb müharibə yolu ilə çıxarmaq fikrindədir? Mən də bu cəmiyyətdə yaşayıram, bu insanların arasındayım və düşünürəm ki, böyük əksəriyyət, çox böyük əksəriyyət belə bir fikirdə deyil. Və bunlar başa düşürlər ki, bizim xalqımız realist düşüncəyə malikdir ki, biz döyüşsək belə Rusiya bu zaman indiki şəraitdə və gələcəkdə də nə qədər müddətə bunu demək çətindir, biz qələbə çala bilməliyik. Ona görə də Rusiya qoşunları bu ərazilərdə istədikləri qədər qalacaqlar, Rusiyanın maraqlarını və mənafilərini qoruyacaqlar və oradakı da işğal altındakı ərazilərdə belə Azərbaycanın suverenliyi məsələsi yox. Ona görə də hakimiyyət məmurları çıxıb televiziyadan görüşlərdə xalqın gözünün içinə baxıb yalan danışmasınlar. Azərbaycanın suverenliyi yox. Suverenliyi odur ki, Azərbaycanın bütün ərazilərində qanunlar işləyir. Azərbaycanın konstitusiya və qanunları işləyir. İndi mən soruşuram, bugün Rusiyanın nəzarətində olan Azərbaycan torpaqlarında, Azərbaycan konstitusiya və qanunları işləyirmi? İşləmir. Ruslar o şlaqbaumu qaldırmasalar belə, Azərbaycanın ən yüksək vəzifəli məmuru belə o torpağa keçmək iqtidarında deyil. O torpağa keçəndə Ruslardan soruşurlar, biz bura keçək yoxsa yox. Əgər doğrudan da Dağlıq Qarabağı və biz bütövlükdə nəzarətə götürmüşdüksə, onda milyonlarla xərç çəkib Şuşaya təzə yolun çəkilməsi nə ilə bağlayıb? Orada biz ekologiya milyonlarla ölçülən ziyanlar vurmuşuq, meşələr qırılıb, relyef dəyişdirilib. Hətta belə deyək, bu yolun effekti mən düşünürəm o qədər də deyil, qış aylarında da işləməsi çox çətin olacaq. Və hətta bu eyfariya ilə bu yol çəkilib, heç orada halbuki Şuşaya bu yol çəkilərkən daha böyük tunellərdən istifadə olunmalıydı. O dağlara, o mənzərəyə zərər vurulmamalıydı. Amma bizimkilər nə edib? Bizim mühəndislər, yəni bu mühəndislərə təbii ki, hakimiyyət məmurları göstəriş veriblər. Bunlar meşələri qırıblar, dağları dəyişiblər, o görüntünü dəyişib yol çəkiblər. Yəni, bu onu göstərir ki, biz bəzən eyfariyaya varmamalıyıq, həqiqətlə barışmalıyıq. Azərbaycan hakimiyyəti çox gözəl olardı ki, çıxıb etiraf edəyərdi, elə noyabrın 10-unda o sadəcə qol çəkəndə ki, mənim gücüm bura qədər çatır,